Salam YouTube, Qrafon online'dır. Bütün Qrafon abunəçilərini salamlayıram. Abunə olmayanları da salamlayıram. Amma ki, abunə olmayanlar görün nələr itirir. Yeni texnologiyalar, yeni əməliyyat sistemləri, yeni prosesorlar, bir sözlə texnoloji aləmin sveç yeniliklərini qaçırırlar. Bax elə sən, niyə Qrafona abunə olmursan? Hə, kstati, bizim kanala abunə olub, bizim aktiv uduş kampaniyalarımızda da iştirak edə bilərsiniz. Kanala abunə olmaqla flagman smartfonlara və ağıllı saatlara sahib ola bilərsiniz. Diqqətli olun, kommentlər də yazın. Çünki bu kommentlər, like'lar bizim kanalın inkişafına, adamlar arasına çıxmasına kömək olur. Bir sözlə, siz like'lara, mən isə xəbərlərə başlayayım. Getdik. Lap yaxınlarda Telegramda tam funksional streamlərin aparılması mümkün olacaq. Bu sadəcə telefon vasitəsilə deyil, əlavə proqramların, məsələn, OBS vasitəsilə bu streamlər mümkün olacaq. Bir sözlə, Telegram YouTube'un imkanlarını özündə birləşdirir. Düşünürəm ki, Telegramda bu imkan olandan sonra mən mazol şirkətlər olan, məsəl üçün, Apple'ın təqdimatını elə Telegramda aparım. Görüm onda Apple zaura nə edəcək? Görəsən, bundan sonra Qrafonun qabağında kimsə dayana biləcək, yoxsa yox? 1-2 gün öncə Microsoft özünün tam yeni Windows 11 əməliyyat sistemini təqdim etdi. Bu sistemi kim istəsə istifadə edə bilər. Əlbəttə ki, təqdimat problemsiz ötüşmədi. Qısa müddətə də olsa təqdimat zavisat elədi. Yəni ki, dondu. Kanalı izləyənlər bilir ki, bizim kanalımızda Windows 11 haqqında 3 dənə video var. Yəni ki, kim istəsə ki, öz kompüterına Windows 11-i yükləsin, orada vəsait var. Yəni ki, baxmaq istəyən, bax bura tıklasın. Burada bütün 3 videonun sılkası olacaq. Gözə çarpacaq yeniliklər Yeni Start və Android tətbiqlər panelidir. Gəlin elə bu barədə Microsoft rəsmisindən məlumat alaq. Qrafon salam. Kanal izləyicilərini Microsoft'un Azərbaycan nümayəndəliyindən salamlayıram. Bildiyiniz kimi, iyun ayının 24-də Microsoft korporasiyası Windows 11 əməliyyat sistemini təqdim eləmişdi. Bu əməliyyat sistemi haqqında hələlik yeni bir şeylər çox məlum deyil. O yüzden çox qısa bir şəkildə sizə bu haqda məlumat verməyə çalışacağım. İlk növbədə təhlükəsizliyi haqqında deyim ki, Windows 11-in təhlükəsizliyi Windows 10 əməliyyat sisteminin təhlükəsizliyinin daha da təkmil variantına bərabərdir. Windows 11'də nəzərə çarpan ilk məsələ Start menünün nisbətən mərkəzə çəkilməsidir. Bildiyiniz kimi, tapşırıq sətrinin üzərində Start menü, Start düyməsi daha mərkəzə çəkilmişdir. Bundan əlavə Windows 11 əməliyyat sistemində Windows Store yenilənmiş və gələcəkdə Android və digər əməliyyat sistemlərində olan tətbiqləri də dəstəkləyəcəkdir. Eyni zamanda qeyd eləmək lazımdır ki, Windows 11 əməliyyat sistemi Dark və Light mod rejimində daha keyfiyyətli qrafik imkanlar təqdim edir. Bununla yanaşı qeyd eləmək lazımdır ki, Windows 11 əməliyyat sistemində açıq olan pəncərələrin bir neçə formada yanaşı yerləşdirilməsi üçün Snap Layouts imkanı təqdim olunur. Snap Layouts imkan verir ki, bir neçə qurğuda işləyən zaman siz rahat formada bir qurğuda işinizi yarımçıq saxlayaraq digər qurğuda qaldığınız yerdən davam edəsiniz. Eyni zamanda vurğulamaq lazımdır ki, Windows 11 əməliyyat sistemi oyun azarkeşləri üçün də çox maraqlı imkanlar saxlayır. Belə ki, Auto HDR, DirectX 12 imkanları oyunları oynayarkən Windows 11 əməliyyat sistemində daha böyük zövq almağınıza şərait yaradacaqdır. Bununla yanaşı qeyd eləmək lazımdır ki, Windows 11 əməliyyat sistemi 5G texnologiyası ilə Wi-Fi 6E standartı ilə da imkanlar verəcək və bunlar da yeni form faktorlu PC-lərdə Windows 11 əməliyyat sisteminin imkanlarından maksimal faydalanmağa şərait yaradacaqdır. Ən vacib element isə əlbəttə ki, Windows 11 əməliyyat sistemində Microsoft Teams'in əməliyyat sisteminə inteqrasiya olunmasıdır ki, bu da sizə öz dostlarınızla, tanışlarınızla, iş yoldaşlarınızla birgə mühitdə həm audio-video zənglər eləməyə, həm də birgə işləməyə şərait yaradacaqdır. Çox sağ olun, inanırıq ki, Windows 11'i sizin kimi səbirsizliklə gözləyəcəksiniz. Təşəkkürlər Qaçay bəy. Dolğun məlumata görə sizə və Microsoft şirkətinə Qrafon komandası adından, Qrafon abunəçiləri adından və şəxsən öz adımdan böyük təşəkkür edirəm.
İndi isə Samsungla davam edək. Yaxın vaxtlarda Samsungun möhtəşəm təqdimatı olması xəbəri internetdə yayılıb. Bunu ancaq və ancaq internetdə indiyənə qədər olmayan infosızıntılar sübuta yetirir. Gəlin Galaxy Watch Active 4 saatının dizaynına qiymət verin. Deyəsən display yenə də əvvəlki modellərdə olduğu kimi bezel qatı ilə qorunmur. Bu gözəl görsənir, amma praktik deyil. Bütün bu şəkilləri OneLX yayıb. Amma ki, internetdə digər renderlər var ki, məşhur insiderlər tərəfindən yayılıb. Məsələn, Evan Blast. İndi isə təptəzə Z Fold 3, Z Flip 3 smartfonlarının dizaynına qiymət verin. Yəqin ki, Z Fold 3 smartfonunun yanında olan stylus sizin diqqətinizdən yayınmayıb. Bunun smartfon komplektində olmasına mən inanmıram. Sadəcə bu, stylus dəstəyinin olmasına bir işarədir. Let's Go Digital'dan olan uşaqlar da interneti şəkillərsiz, yeni sızıntılarsız buraxmayıb. Burada isə əsas gözə çarpan bir şeylər ekranaltı kamera və dartıla bilən ekranlardır. Hər zaman olduğu kimi bu renderlər yeni rəsmi Samsung patentlərinin əsasında hazırlanıb. Bu isə final versiyanın imенно belə olması demək deyil. Sadəcə bu patentlər şirkətin hansı istiqamətdə inkişaf etməsini göstərir. İndi isə gəlin Galaxy S21 Fan Edition'dan danışaq. Bilirəm deyəcəksiniz ki, o qədər informasiya oldu ki bu barədə. Bəziləri dedilər ki, bu smartfonlar olmayacaq. Bəziləri dedi ki, dayandırılıb sonra olacaq. Bəziləri dedi ki, ümumiyyətlə olmayacaq. Amma deyəsən, qaranlıq tunelin sonunda Galaxy S21 Fan Edition görsənməyə başlayıb. İnsiderlərin məlumatlarına görə bu smartfonlar təqdim olunacaq. Amma hamının düşündüyü kimi avqustda yox, sentyabrda. Satışları isə bütün dünyanı əhatə etməyəcək. Amma deyəsən, Azərbaycanda bu smartfonlar satılacaq. Samsung mövzusuna son qoyaraq gəlin Samsungun Sveji prosesoru olan AMD qrafikalı Exynos'dan sizə xəbər verim. İlk öncə bu çipin throttlingi çoxdur, 30%-ə qədər. Bu çox pisdir. Maraqlı olan isə Samsung bununla fəxr edir. Testlərin nəticələri təqdirə layiqdir. Deyəsən, hətta 30%lik throtlinglə belə bu prosesorlar bütün flaqman çiplərini keçir. Bu belə deyilsə, bəs Samsung nəyə sevinir? İkincisi isə Samsungun bu çiplərlə Vivo şirkəti ilə bölüşəcəyi söz-söhbətlərinin gəzməsidir. Samsungun öz rəqibləri ilə işləməsini anlamaq bir balaca çətindir. Ən güclü prosesorlu smartfon istehsalçısı adını özündə saxlamaq Samsung üçün əlverişli olmazdımı? Zənnimcə Vivo belə uğurları Samsungla bölüşmək üçün kəlam pullar sayıb. Amma bilmək olmaz, bu çip buna dəyər yoxsa yox. Siz öz fikirlərinizi kommentlərdə yazın. Deyəsən Huawei tunelin sonunda işıq görməyə başlayıb. Bir ay sonra 29 iyul tarixində təqdim olunacaq P50 smartfonları sonuncu flaqman prosesoru 888-ci əjdahanın nisbətən sadə 5G modemsiz versiyası əldə edə bilər. Bir sözlə, yeni flaqman, amma 5G-siz. Buna yeni flaqman deməyə mənim dilim belə gəlmir. Nəyə görə? Çünki Çin artıq 5G şəbəkəsinə bütöv əhatə olunub. Yəni, bura üçün, Çin üçün həmən smartfon o qədər də aktual olmayacaq. Amma bizim kimi 5G-yə həsrət qalan ölkələr üçün isə bu konkret, konfet bir smartfon olacaq. Başqa söz-söhbətlərə görə isə Huawei 5G şəbəkə dəstəkli P50 Pro Plus smartfonlarının təqdim edəcək. Bu təqdimat bir balaca gec, təxminən payızın ortalarında olacaq. Beynim belə infoları qəbul etməyə imtina edir. Çünki özünüz fikirləşin, Amerika, ABŞ, Huawei-yə 5G dəstəyi olan prosesorların satışını qadağan edib. Amma Huawei deyəsən, flaqman prosesorlarını, amma 5G-siz, yəni 4G-də olan prosesorları alacaq və özünün 5G modullarını bu smartfona əlavə edəcək. Nə olacaq, nə olmayacaq, nə biləm valla. Millət, super prosesorlu ucuz smartfonlar istəyirsiniz? Bilirəm, deyəcəksiniz ki, zat, bu nə sualdır verirsən? Əlbəttə istəyirik. Amma belə bir problem var. İndi çip bazarının əsas oyuncusu olan TSMC şirkəti ancaq Apple-ın sifarişlərinin hazırlanması ilə məşğuldur. Apple bir neçə il bundan qabaq kalan pullar xərcləyərək
TSMC şirkətinin 80%lik istehsal gücünü alıb. Buna görə də TSMC indi 5 nanometrlik Apple çiplərinin hazırlanması ilə məşğuldur. Siz axı bilirsiniz ki, 5 nanometrlik texnologiyanı artıq bütün istehsalçılar mənimsəyib. Elə Samsungun özü də. Sadəcə olaraq bir problem ondan ibarətdir ki, bütün dünya çip makerləri öz çiplərini TSMC-nin bazasında hazırlayır. Onda belə çıxır ki, AMD, Nvidia, Qualcomm, Mediatek, Broadcom oturub gözləməlidirlər ki, TSMC Apple-ın sifarişlərinin yola versin, sonra bunların işinə baxsın. Tim Cook əfəndi isə bunun normal olmasını deyir. Ona nəsə lazım olanda o məmurlarla görüşür, şirkətin problemlərini həll etməkdən çəkinmir. Və nəticədə Apple qabağa düşür, yəni ki, monopolist olur. Bunu mən yox ha, bunu New York Times dərgisi deyir. Apple, yəni ki, Tim Cook ABŞ-da razılığa gələ bilməyib. ABŞ-ın Antimonopoliya komitəsi Apple-ın ağrılı yerindən tutub. Diyan, Tim Cook Azərbaycanlı deyil ki, 14 sentyabr tarixində Apple növbəti nəsil iPhone-larını təqdim edəcək. Bilirəm, deyəcəksiniz ki, zat o qədər bu iPhone-lar haqqında informasiya var ki, bizə o qədər də maraqlı deyil. Bilirəm, maraqlı deyil. Mən sizə növbəti il üçün 2022-ci ilin iPhone-ları haqqında infosıntılardan danışacağım. Bu infosıntıları Minçiku yayıb. Gəlin ardıcıl gedək. İlin ilk rübündə iPhone SE 3 təqdim olunacaq. Ola bilsin ki, bu smartfon fərqli adlandırılsın. Əsas olan isə Apple-ın iPhone 8 qəlbindən istifadə edəcəyidir. 2022-ci ildə qalın çərçivəli smartfon təsəvvür edə bilirsiniz. Apple ümid eləyir ki, bu smartfonları alıcılar ucuz qiymətinə görə, A15 Bionic prosesoruna görə, bir də 5G-yə görə alsınlar. Bəlkə də aldılar. Bir sözlə qeyri-adi bir şey gözləməyə dəyməz. Daha çox info böyük flaqmanlar haqqında var. Ola bilər ki, iPhone 14, 14 Max, 14 Pro və 14 Pro Max smartfonları təqdim olunsun. Minilər artıq 2022-ci ildə olmayacaq. Siz anladığınız kimi 14 və 14 Max nisbətən ucuz smartfonlar olacaq. Minçiko isə bu smartfonların $900 aşağı olmasına çox sevinir. Display diaqonalları 6.1, 6.7 inç olacaq. Bu adi və Pro versiyalarında eyni olacaq. Yenilik olaraq isə Apple özünün texnologiyası ilə hazırlanan ekranaltı barmaq izi sensorundan istifadə edəcək. Pro versiyalarda 48 megapiksellik əsas kameradan, monoqaş əvəzinə isə ekranda dəlik frontal kamerasından istifadə edəcək. Hamı deyir ki, bu texnologiya artıq Androidlərdə çoxdandır var. Razıyam. Ekranda dəlik demək olar ki, bütün smartfonlarda var. Çin istehsalı, Cənubi Koreyanın istehsalı, ümumiyyətlə dünyanın bütün smartfon istehsalçıları bu cür texnologiyadan istifadə edir. Amma ki, biz gərək unutmayaq ki, bu Apple şirkətidir. 100% Apple o balaca deşiyə o qədər nanotexnologiya yerləşdirəcək ki, o fərqi ancaq biz smartfonlar ortaya çıxandan sonra, təqdim olunandan sonra görə biləcəyik. Bu mənim şəxsi fikrimdir. İndi isə Xiaomi-dən danışaq. Xiaomi getdikcə öz smartfonlarını məhv edir. Bu həftə Xiaomi istifadəçiləri gördüyünüz modellərdə touch screenlərin normal işlənməməsindən şikayətlənib. Bu siyahıda flaqmanların olmasını görürsünüz. Sizcə bu problemlərdə kimdir günahkar? Əlbəttə ki, proqram təminatının yaradanlar. Onlar axı proqram təminatını yaradırlar və test etmədən obnovleniya, yenilikləri cəmaata yayırlar. Ən gülməlisi bir sadadır. Xiaomi rəhbərliyi bundan xəbəri var və yenə də deyir ki, bu problemləri biz həll eləyəcəyik. Amma düşünmür ki, hər xırda problem brendə olan inamı getdikcə aşağı salır. Amma şəbəkədə MIUI sisteminin yeni versiyasının təqdimat vaxtı anons edilib. Şirkətin top menecerlərindən birinin məlumatına görə yeni sistem daxili test rejimində yoxlanılır. Bu yeni sistemi biz avqust ayında görə biləcəyik. Bu infoya inanmaq olar, çünki keçən il Xiaomi-nin 10 yaşı münasibəti ilə çox möhtəşəm bir təqdimat oldu. İndi də bu təqdimat yəqin ki təkrarlanacaq. İlk olaraq hansısa bomba bir flaqman smartfon təqdim olunacaq, daha sonra isə MIUI 13. Gözləyək. Bu hansı flaqmandır? Burada versiyalar çoxdur. Ən əsası isə Mi Mix 4.
şəbəkədə isə üzərində aktiv işlədiyi 13 smartfonun adı yayılıb. Bunların içərisində minimum 4-ü flaqman smartfonlarıdır. Xiaomi lider qalmağı düşünür. Bunun üçün isə ancaq yeni smartfonlar bazara təqdim olunmalıdır. Balaca problem odur ki, Xiaomi bu tələbi, yəni bazarın tələbini necə realizə edəcək? Çünki bildiyiniz kimi çiplər istehsal olunmur, olunsa da çox az istehsal olunur. Skladlarda da çiplər bitir. Düşünürəm ki, müəyyən dövrdən sonra biz alıcılar bu çip qıtlığını öz üzərimizdə hiss eləyəcəyik. Və salam, bugünlük bu qədər. Bugünkü texno xəbərlər burada sona çatdı. Video xoşunuza gəldisə, like qoyun. Lap xoşunuza gəldisə, yaxınlarınızla paylaşın. Bizim sosial şəbəkədə olan kanallarımıza, səhifələrimizə də abunə olmağı unutmayın. Kanala abunə olun, xəbərdarlığı aktiv edin ki, bütün texnoloji yeniliklərdən xəbəriniz olsun. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmalıyım.